İspanyalı tanınmış mütəxəssis Unai Emery, Villarreal'dan ayrılarak bir müddət əvvəl Steven Gerrard'ın istifaya göndərildiyi Aston Villa ile müqavilə imzalayıb. İngiltere təmsilçisi 50 yaşlı başməşçiyə görə İspanya klubuna 6 milyon avro təzminat ödəyib. Tərəflər arasında razılığa əsasən, Emery Birmingham klubundakı işinə noyabrın 1-dən başlayacaq. Onun Aston Villa ile sözləşməsinin şərtləri isə hələ ki açıqlanmayıb. Qeyd edək ki, Unai 2020-ci ildən Villarreal'a rəhbərlik edirdi. Bu müddət ərzində hər iki mövsümü 7-ci pillədə tamamlayan Sarı Sualtı Qayıq 2021-ci ildə Avropa Liqasının qalibi olub. Daha əvvəl Almeria, Valencia, Spartak Moskva, Sevilla, Paris Saint-Germain və Arsenal kimi kollektivləri də çalışdıran Emery əsas uğurlarını İspaniyada və Fransada qazanıb. O, 2014-2016-cı illər ərzində ardıcıl 3 mövsüm Sevilla ilə Avropa Liqasının qalibi olub. 2016-cı ildə PSG ilə müqavilə imzalayan mütəxəssis Paris klubu ilə Fransa çempionatında 1, Ölkə Kuboku, Liga Kuboku və Super Kubokda isə 2 dəfə qələbiyə sevinib. Sonradan Arsenala qoşulan Unai, burada da Avropa Liqasının finalına yüksəlsə də, həlledici qarşılaşmada Chelsea'ye məğlub olub.